Toz rayon icra hakimiyyətinin nümayəndələri var. Kənd icra nümayəndəsi Sakit müəllim iştirak edir. O da gəlsin, öz xatirələrini bölüşsün. Buyursunlar. Hörmətli tədbir iştirakçıları, mən də bugün bu tədbirdə iştirak edən hər kəsi salamlayıram. Şəhid anaları, şəhid ataları hər birinizin qarşısında baş əyirəm. Bugünkü toplantımız bir il bundan öncə torpaqlarımızın bütövlüyü uğrunda şəhidlik zirvəsinə yüksəlmiş Eşqin Cəmiloğlunun il dönümünə toplaşmışıq. Ulu Tanrıdan Eşqin Cəmiloğlu eyni zamanda bütün şəhidlərimizə rəhmət diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməyib. Necə ki Azərbaycan xalqı var. Bir millət olaraq hər bir millətin evladını daim ürəyində, qəlbində yaşayacaqdır və uca tutulacaqdır. Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin, məkanları cənnət olsun. Sağ olun.